Almeida. Aysa golle. Ronaldo. Ronaldo zərbə üçün mövqe axtarır və mükəmməl bir gol. Ronaldo Silva hesabı açır maçın 74-cü dəqiqəsində. Bir daha gol təkrarına baxırıq. Ronaldo mükəmməl bir zərbə uzaq küncə doğru və Kamran Ağayev qola mane ola bilmir. Cumbinho zərbə endirə bilər. Cumbinho top saxlayır və 11 metrli cərimə zərbəsi. 11 metrli cərimə zərbəsi təyin edir. Qarabağ üstünlüyünü bir qədər də artıra bilər. Almeida. Almeida və Kamran Ağayev. Kamran Ağayev penaltini geri qaytardı. Hücum xəttini gücləndirməyə planlaşdırır və müdafiəçini meydandan çıxarır. Və bu da Əliyar Ağayevin final fitörü məhz tamaşaçılar. Qarabağ bu çətin və gərgin görüşdən qələbə ilə ayrılır.